Niyə kiçik yaşlı uşaqlara əlyazı öyrətmək olmaz? Bu gün sizlərə bu haqda məlumat vermək istəyirəm. Məktəbə qədər təhsildə çox təəssüf ki, valideynlər, hətta müəllimlər uşaqlara məcburi əlyazı öyrədirlər. Və ya uxdaki 1-ci sinifə yeni başlayan uşaqlardan mükəmməl yazı bacarıqları gözləyirlər. Niyə uşaqları erkən yaşlarda əlyazı öyrətmək olmaz? Gördüyünüz şəkllə diqqətlə baxın. Sizcə şəkillər arasındakı fərq yalnız əllərin ölçüsündədirmi? Kiçik yaşlı uşaqlarda qığırdaqlar müəyyən vaxt ərzində sümüyə çevrilir. Bu proses də 6-8 yaş aralığında baş verir. Qığırdaqlar tam bərkimədiyi üçün uşaqların məktəbdə olan fəaliyyətlərində, əl yazsında, hətta rəsm çəkərkən çətinlik çəkmələri, əllərinin tez yorulması buna görə normal haldır. Çünki fizioloji cəhətdən bizim kimi etmələri qeyri-mümkündür. Uşaqların digər inkişaf sahələri nəzərə alındığı kimi, əl inkişaf fiziologiyası da nəzərə alınmalıdır. Uşaqlara onların yaşlarına və fiziologiyalarına görə yanaşmalıyıq. Uşaqların inkişafını bilsək, onları daha yaxşı anlaya bilərik və daha şuurlu şəkildə onların inkişafına təkan verə bilərik. Yazı bacarıqlarından öncə uşaqların inkişafına verə biləcəyimiz ən böyük təhvə onlarda kiçik motorika bacarıqlarının inkişaf etdirilməsidir. Heç nəyə tələsməyin, hər bir mövzunun vaxtı və zamanı var. Əziz valideynlər, onu da bilin ki, heç bir təhsil proqramında, kurikulumda uşaqlara 5 yaşında məktəbə hazırlıq qruplarında əl yazısı öyrədilməsi kimi bir tələb yoxdur yönəldirəm bu dediklərimdən sonra valideynlər və həmkarlarım uşaqları lazımsız yerə yükləməzlər. Hər birinizə diqqətiniz üçün təşəkkür edirəm. Əgər bu məlumatlar sizin üçün faydalıdsa kanala abunə olub videonu like etməyi unutmayın.